Deputat Madər Musayev 75 yaşında dünyasını dəyişib. O bir müddət davam edən xəstəlikdən sonra vəfat edib. Qeyd edək ki, bir neçə gün öncə Madər Musayev ayağından aldığı xəsarətlə xəstəxanaya yerləşdirilmiş və əməliyyat olunmuşdur. Xatırladaq ki, Madər Musayev 12-ci çağırış Azərbaycan Ali Sovetinin və Azərbaycan Milli Məclisinin bütün çağırışlarında deputat seçilib. O bununla da ümumilikdə 7 dəfə seçilən yeganə millət vəkili olub. Şöhrət, şərəf və vətənə xidmətə görə ordenləri ilə təltif edilib.